Xızı rayon polis şöbəsinə rayonun Altağac qəsəbə sakini Cəmiyevə məxsus bir baş qoyunun naməlum şəxslər tərəfindən oğurlandığı və həmin şəxslərin Ford Transit markalı nəqliyyat vasitəsi ilə Bakı istiqamətində hərəkət etdikləri barədə məlumat daxil olub, dərhal əməliyyat tədbirlərinə başlanılıb. Rayon polis şöbəsinin post patrol xidmətinin əməkdaşları həmin şəxslərlə saxlı işarəsi versələr də onlar əmrə tabi olmayaraq hadisə yerindən uzaqlaşmağa çalışıblar. Gələcək qəsəbəsi ərazisində onların saxlanılması üçün dəmir yolu üzərində yerləşən şlaqbaumdan istifadə olunan zaman isə həmin şəxslər şlaqbaumu qıraraq Bakı istiqamətində hərəkətlərini davam etdiriblər. Maşın Sumqayıt şəhəri yaxınlığında saxlanılıb. Avtomobildə olan Bakı şəhər sakini Samir Şıxıyev və Ağdam rayon sakini Fəxriyə Babayeva Sintaq qrupuna təqdim olunublar. Cinayətin digər iştirakçısı isə axtarılır. Kesilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Ford markalı 50CR 109 dövlət qeydiyyat nişanlı avtomobil Sumqayıt şəhəri ərazisində müəyyən olaraq saxlanılmış və bu zaman müəyyən olmuşdur ki, Xızı rayonu Altağac qəsəbə sakini Qabil Cəbiyevə məxsus bir baş xırda binuzlu heyvana oğurlanmış şəxslər əvvəllər dəfələrlə məhkum olmuş Sumqayıt şəhər sakini Fərmanzadə Nicat Mehmanoğlu, Babayeva Fəxriyə Talih qızı və Şıxıyev Samir Fərmanoğludur. Onlardan Fəxriyə Babayeva və Samir Şıxıyev müəyyən olunaraq barələrində qanun tədbiri görülməsi üçün Xızı rayon polis şöbəsinin istintaq qrupuna təhvil verilmiş, digər şəxsin saxlanılması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilməkdədir. Necə da olmadan gəlməyədim ki, geri Altağaca gəzməyə. Necə olmadan gəldiyi burada Altağacda pullar vardı, pulların başında düşdüyü qayıt edilir ki, heyvan götürəcəyəm. Bunlar mənim 41 yaşım. Mənim çarafa məhsulluğum olmayıb, oğurluğum da olmayıb, mən neyi böyüdə? Sən götürmüşsən ki, mən neyi?